Son vaxtlar əhalinin rifah halının yaxşılaşdırılması üçün dövlət tərəfindən ciddi sosial-iqtisadi islahatlar həyata keçirilir. Həmin islahatlardan biri minimum əmək haqqının və pensiyaların artmasıdır. Ölkə başçısının qərarları əhali tərəfindən də müsbət qarşılanıb. İslahatlar əhalinin sosial rifahına həlledici rol oynamaqla yanaşı, 2015-ci ilə qədər iqtisadi aktivliyin sürətlə bərpasına, həmçinin cəmiyyətdə mənəvi psixoloji vəziyyətin daha da yaxşılaşmasına təkan verir. Qəbul edilən qərarlar əhalinin dövlətə olan inamının artmasında və ölkə rəhbərliyinin nüfuzunun daha da gücləndirilməsində, sosial sabitliyin qorunub saxlanılmasında və əhalinin maddi vəziyyətində yaşanan problemlərin aradan qaldırılmasında mühüm rol oynayır. Aparılan islahatlar insanların yaşayış yerlərindən, yaş və təhsil səviyyələrindən asılı olmayaraq müsbət təsirini göstərməkdədir.